La ilaha illallah, la ilaha illallah, la ilaha illallah. İslam inqilabı qələbə çaldı. Ondan sonra bugünə qədər də bu ölkədə cihad olmuşdur. Çünki bizim düşmənimiz var. Çünki bizim düşmənlərimiz maddi qüvvə baxımından güclüdürlər. Çünki ətrafımızı hər tərəfdən düşmənlər almışdı. Onlar İslam İranı ilə düşmənçilikdə ciddidirlər. Zarafatları yoxdur. Çünki mümkün olan hər bir yolla zərbə vurmaq istəyirlər. Deməli, İslam İranında ətrafdan zəhərli oxlarını İslam ölkəsinə tuşlayan düşmənə qarşı kim hansı yolla çalışırsa, Allah yolunda cihad etmiş sayılır. Allaha həmd olsun ki, cihad alovu olmuşdur. Var və olacaq. Düşüncə cihadı. Cihadların biri də düşüncə cihadıdır. Düşmənin bizi qafil hesab edib düşüncəmizi yayındırması və səhvə düçar etməsi mümkündür. Xalqın fikrinin aydınlığı yolunda çalışan, yayınmanın qarşısını alan və yanlış qavramaya mane olan hər bir kəs düşmənin qarşısında dayandığından onun fəaliyyəti cihad adlanır. Özü də bu indi mühüm sayılan bir cihaddır. Deməli, bugün bizim ölkəmiz cihad mərkəzidir. Bu baxımdan heç bir nigarançılığımız da yoxdur. Allaha həmd olsun ki, ölkənin məmurları yaxşıdırlar. Bugün ölkənin başında mömin, mücahid, agah və səmimi insanlar durur. Bugün bizim prezidentimiz cənab Haşimi Rəfsəncani mücahid və mübariz bir şəxsiyyətdir. Ömrünü cihadda keçirmişdir. Gecə gündüz cihad edir. Müxtəlif sahələrdə, məclisdə, ali məhkəmədə, silahlı qüvvələrdə və xalq arasında olan digər məmurların hamısı cihaddadılar. Məmləkət Allah yolunda cihad məmləkətidir. Bu baxımdan mənim ən ağır məsuliyyətim budur ki, hardasa cihad alovunun sönmək üzrə olduğunu görüb, Allahın köməyi ilə buna imkan verməyim. Görüm, harda səhv iş görülür, onun qarşısını alım. Mənim əsas məsuliyyətim bunlardır.